Təbii ki, bunun əsas hədəfi qanunsuz ov hallarının qarşısının alınması və eyni zamanda ov qaydalarının pozulmasının qarşısının alınmasıdır. Yəni, qanunsuz ov halları o deməkdir ki, yəni, bu adamın lisenziyası yoxdur və ya aldığı lisenziyaya uyğun ov etmir. Amma ov hallarında, ov prosesi vaxtı qanunsuz, qanunla icazə verilmiş heyvanların yox, qırmızı kitaba düşmüş heyvanların ovlanmasının qarşısını alınması üçün də xaricdən ölkəmizə gələn əcnəbi ovçuları kateqoriyalara bölünməsi onların gələcəkdə üzərlərində olan nəzarət mexanizmlərinin daha rahat idarə olması deməkdir. Yəni, mütləq vacib deyil ki, bütün ovçuların üzərində nəzarət olsun. Təbii ki, nəzarət hamısının üzərində var. Amma xüsusi nəzarət, xüsusi riskli sayılan əcnəbi ovçu turistlərin üzərində olmasını düşünürük. Daha çox tam riskli, orta riskli və risksiz. Yəni, biz bunları rənglər olaraq bölsək, yaşıl, sarı və qırmızı kateqoriyada olan ümumi ovçuları düşünürük. Təbii ki, gələcəkdə ola bilsin ki, bunu ümumiyyətlə ölkədəki olan yerli vətəndaşların da üzərinə tətbiq olunsun.